Bismillahir rahmanir rahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm on əhləbeyt, əshabların üzərinə olsun. Uca Allah təala bizi, ailəmizi qorusun. Baxın, Yusuf surəsindən Yusuf əleyhissalam, yəni Yusuf surəsində o olmuş hadisə çox böyük faydalar vardır. Bunlardan birisi nədir? Əlbəttə, innamən kədə keyden muharraman kim bir qardaşına haram yolla quyu qazarsa Fə inəllahi yəkidə Allah, Allah təala onu öz hiləsində məhf edər. Lə iləhə illallah. Allah da onun hiləsinə qarşı ona hilə qurar. Lə iləhə illallah. Budur yəh Allah yer üzərində qoyduğu sünnəsidir, qanunudur. Lə iləhə illallah. Kim haram yolla, yəni haram olaraq haksız yerə bir qardaşına quyuq azarsa, yəni ona pisli istəyərsə, hilə qursa, Allah onu hiləsinə qarşı ona özünə hilə qurar və o hiləsinə nə olar? Məhəlla. Lə iləhə illə. O görənədi, mömin Allah təvəkkül edən qul heç vaxt başqa bir müsəlman qardaşına hiylə qurmaz. Haqsızlıq etməz. Əksinə müsəlman qardaşına yardım eləyər. Həqiqətən də əzəmətli bir fayda idi. Subhanallah. Baxın, həmçinin bir insan Allaha sevgisində sadiqliyini Necə bilə bilər? Subhanallah. Baxın İbn Rəcəb deyir ki, "Min əlamətil muhibbīnə lillāh." Allah sevənlərin əlamətindən nədir o? Hansı ki bu sevgi əlamətidir? Allahla tək qalmaq sevgisidir. Yəni gecə namazı. Subhanallah. Gecə namazına qalxır. Gecənin son 1/3 hissəsi, sübh namazına 1 saat qalmış, yarım saat qalmış, 2 saat qalmış, nə zaman vaxtı varsa. Rəbbinlə tək qalır və ondan göz yaşları içərsən. Rəbbindən istəyir, dua edir. Vaqın bu Allah sevgisinin ən böyük əlamətlərindən birisidir. Lə iləhə illallah. Mən kəna Allah anisu fil xalvatī fi d-dunyā. Kim Allah ilə baş başa qalmağa, yəni sevdiyi Rəbbinə yalvararsa, o tək xalvatında, o gecə qaranlığında, subhanallah. O gecəni, o qəbrin zülmətində də Allah ona yoldaş olar, yəni ona yardım edər, onu qəbrin zülmətindən neylə xilas edir. Lə iləhə illallah. Həqiqətən də, nədir? Əzəmətli bir faydadır gecə namazı. Uca Allah Tələ bizləri hər zaman gecə namazı qılmaqda müvəffəq eilsin. Amin.